son illərdə ölkəmizdə səhiyyə sahəsinin daha da təkmilləşdirilməsi, müasir tibb ocaqlarının inşası və mövcudların əsaslı bərpası geniş vüsət alıb. Sumqayıt şəhər 4 nömrəli poliklinikanın binasının yenidən qurulması da bu prosesin ardıcıl xarakter aldığını təcəssüm etdirir. Bu səhiyyə ocağının yenidən qurmadan sonra istifadəyə verilməsi şəhər sakinlərinin keyfiyyətli səhiyyə xidmətindən istifadəsinə kömək edəcək. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov poliklinikada yaradılan şəraitlə tanış olmaq üçün bura gəldi. Poliklinikanın baş həkimi Canıbəy Ağayev məlumat verdi ki, tibb müəssisəsi 2011-ci ildə istifadəyə verilib. Poliklinikanın cərrahiyyə, travmatologiya, terapiya, stomatolog, okulist, lor, EKG, nevropatolog, onkolog, fizioterapiya, qəbul şöbələri tibbin ən son nailiyyətləri olan avadanlıq və cihazlarla təmin edilib. Burada əhaliyə keyfiyyətli tibbi xidmətin göstərilməsi üçün lazım olan bütün şərait yaradılıb. Xəstəxananın həyətində də abadlıq işləri görülüb. Yaşıllıqlar salınıb. Ölkə Prezidenti İlham Əliyev tərəfindən müəyyən edilən uzunmüddətli inkişaf strategiyasının mühüm istiqamətlərindən biri kimi səhiyyənin inkişafını əhalinin dünya standartlarına uyğun tibbi yardımdan bəhrələnməsini təmin etmək üçün geniş miqyaslı islahatlar həyata keçirilir. Bu sahəyə hər il böyük həcmdə investisiyalar yatırılmaqdadır. Bütün bunlar həm də onu göstərir ki, son illərdə səhiyyə sahəsində yaşanan geniş miqyaslı dəyişiklik bu sektorun dünyanın müasir texnika və avadanlıqları ilə təmin olunmasıdır. Sumqayıtda da yerləşən tibb ocaqlarının əsaslı şəkildə yenidən qurulması, ən müasir avadanlıqlarla təchiz edilməsi ölkə rəhbərinin bu sahəyə olan diqqətinin bariz nümunəsidir. Əhalinin hər il pulsuz tibbi müayinədən keçirilməsi və müalicəsinin təşkili ilə bağlı Prezident İlham Əliyev verdiyi tapşırıqlar dövlət başçısının əhalimizin sağlamlığına yönəlmiş addımlarıdır. Xəstəxanada yaradılan şəraitlə tanış olduqdan sonra Zakir Fərəcov əhaliyə tibbi xidmətin yüksək səviyyədə təşkili ilə bağlı tapşırıq və tövsiyələrini verdi. Poliklinikanın həkim kollektivi şəhər rəhbərinə Sumqayıtda səhiyyə ocaqlarına göstərdiyi diqqət və qayğıya görə öz minnətdarlıqlarını bildirdilər. Zakir Fərəcov tibb işçilərini onların qarşıdan gələn peşə bayramları münasibəti ilə təbrik etdi və onlara bu çətin və incə işlərində uğur və müvəffəqiyyətlər arzuladı. Gülü Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV.